özünüzün də iştirak etdiyiniz növbədən çarpalama seçkiləri artıq staj götürüb tədqiqat təşkilat mərhələsidir. Ümumiyyətlə, ölkədə hazırda ictimai siyasi durum və seçki öncəsi vəziyyət nə yerdədir? Sağ olun ki, yada salmışsınız, xoş gördük və sizin kanal çox baxınaqlı bir kanaldır və hesab edim ki, mənə yeriməniz də mənə hörmət deyilməkədir. Bugün ölkəmiz təbii ki, seçki apabasındadır və istəsində istəməsində hər kəs ona konsentrasiyonluqdur. Çünki ölkənin tarihi həll olunur. Ola bilər ki, zahirən bir solunmasın, amma xeyli namizədlər var hər dairədə, ən azından ona qədər namizəd iştirak edir və hesab edirəm ki, indi birinci mərhələdə ciddi bir çətinliklər və qanun pozuntuları olmadı və bu cür davam eləməsi, sonda demokratik bir seçkin olması da ölkənin xeyrinə olacaqdır. Alternativ yoxdur bu yanaşmanın. Çünki istənilən ölkə istəyirsə normal şəkildə inkişaf eləsin, orada insanların iradəsi, milli iradə iş başına gəlməlidir. Bu da seçicilərdə normal şəkildə seçkin mühitin yaranması və səs vermədə də hər kəsin normal səsindən istifadə eləməsidir. Amma etiraf edək ki, pasivlik də var. Və əgər bu pasivlik seçki günü də davam edərsə, bu normal olmaz. Əlbəttə, indi bir kvota qoyulmuqdur, amma seçicilərin hamısının seçkidə iştirak eləməsi daha məqbuldur. Siz parlamentin buraxılması ilə bağlı qərara hansı səs vermişdiniz? Əleyhinə mi, lehinə mi? Mən bu məsələdə mövqeyim müxalifətdən olaraq da təbii ki, parlamentin buraxılması idi. Bəziləri belə deyirlər ki, parlament buraxılandan sonra buraxmış parlamentin üzvləri nədən seçkidə iştirak eləsinlər? Amma yaxın zamanlarda İngiltərədə baş verənlər xəbərcə var yəqin ki. Hakim partiya parlamentin buraxılması təşkilindən çıxış elədi və daha böyük qüvvənlə hakimiyyətə qayıda bildi. Ümumiyyətlə isə müxalifət bütün ölkələrdə parlamentin buraxılmasında maraqlı olur. Çünki hakimiyyətdə olanlar etimad kvotası azaldığından növbəti seçkilərdə müxalifətin daha çox yer yürütmə imkanları yaranır. Bu, normal bir məsələdir. Bugün hətta seçkilərdə iştirak eləməyən partiyalarda, Azərbaycandakı partiyalarda növbədən kənar seçkilər tələb edirdi, xatırlayırsınız. Amma seçkilərə qatılmamaqlarını da mən doğru hesab eləmirəm. Mən hesab edirəm ki, biz bir nümayəndələrlə parlamentdə iştirak edirik və əgər daha çox nümayəndələrlə biz qatıla biləriksə, bu bizim qazancımız olacaq təbii ki və dünya görüşümüzün normal şəkildə təbii olması üçün meydan olacaqdır. Mən aktiv millət vəkillərindən olmuşam və ilin də aktiv millət vəkilindən biri seçildi nominasiyalarda. Təsəvvür edin ki, 115 iclasın 71-ində mən 177 tərkibdən çıxış elədim. Və yaxud da seçicilərlə fəal ünsiyyətdə oldum. 933-dən çox görüş keçirdim və bunun 390-a qədərini seçildiyim ərazidə keçirmişəm. 98 məhəllə görüşü keçirmişəm. Bizdə hər həftə bir məhəllə görüşü olur və hər həftə 3-cü gün saat 3-də qəbul günlərimiz oldu. 2080-ə qədər müraciət daxil olubdu və bunun 1800-ə qədərini müsbət həll eləmişik və s. Bu, statistikan artımı olar. Dedim odur ki, mən həm də yenidən parlament yarışına girmək üçün kifayət qədər imkanım və gücüm olduğunu, seçicimlə normal işlədiyimin də fərqində idim və hesab elədim ki, parlamentdə daha yaxşı nümayəndələrin və bizlə dəstək verə biləcək, çiyin-çiyinə ola biləcək adamların gəlməsi üçün də bir mümkün şərait olar, yeni bir parlamentdə seçilmiş. Ümumiyyətlə, bilirsiniz, Azərbaycanda parlament seçilmənə biraz farklı baxış vardır. Bir deputat bir bölgədən seçilməyinə baxmayaraq, ölkənin məsələlərini həll eləməlidir. Mən təəssüf edirəm ki, Azərbaycan parlamentarisinə Seymin üzvü kimi, Knessetin üzvü kimi, Senatın üzvü kimi baxmırlar. Daha çox JET müdiri seçicisinə oxşar, yaxud da Xeyriyyə Marafonu seçicisinə oxşar belə bir istəklər olur. Siz özünüzə məlumatınız var, bu gün səhər tez saatlarında sizə məxsus davam az saati da sizin öz mövqeyinizi bildirmişdi. Mehman Hüseynovla sizin aranızda olan bir söhbətin səs yazısı kimi iddia olan bir səs yazısı yayılıb. Qarşı tərəf, yəni Mehman Hüseynov onu təsdiqlədi ki, həqiqətən bizim danışıqdır bu, yəni özü paylaşmışdı, yaymışdı. Siz özünüz də təsdiqlədiniz ki, bu bizim danışıqlarımızdır. Ümumiyyətlə, danışıq nədən ibarət idi və siz iddia edirsiniz ki, orada montaj hissələri var. Mənim bütün rəqiblərimə hörmətim vardır. Yəni, bu seçki 9 fevralda qurtarır. İnsanlar bir-birindən təbii ki, düşmən olmayacaqdır. Bu bir yarışdır. Çox təəssüf edirəm ki, təkcə bizim dairə deyil, bir çox dairələrdə deputatlıqa namizədlər bu məsələdə biraz fərqli davranırlar. Biraz düşmənçilik eləmək, biraz PR məsələlərində ifrata varmaq, bəzən bir-birini təhqir eləmək. Bu doğru deyil.
Bu bizim ölkəmizdir və insanlarımız da təbii ki, bir-birinə saygı ilə yanaşmalıdır. Hər kəsin elektoratı var. Birisi bir 500 imza toplayıb əgər seçkiyə qatılırsa, ya artıq o deməkdir ki, bir 500 tərəfdarı vardır. Ona görə baş vermiş hadisədən asılı olmayaraq, mən yenə də hesab edirəm ki, hamı bir-birinə saygı ilə yanaşmalıdır. Bu, bundan sonra da o cür davam eləməlidir. Mən Mehman bəylə olan danışıq ki, səs yazısı vardı. Təbii ki, bu cür münasibət bildirdim ki, o mənim səs yazımdan olan hissələrdilər və mənim ona etdiyim təkliflərlə bağlı olaraq ki, bir neçəsini səsləndirib, dedim ki, mən yenə o təkliflər üzərində dayanırım. Yəni, istənilən bir ölkədə, bizdə də bir deputatdan namizəd, digər namizədləri rəqibindən dəstəkçisinə çevirərsə, o çox mühüm bir şərtdir seçkidə. Və belə məsələlər nəinki yarışlarda seçki zamanı, hətta parlament qurulandan sonra belə bəzi ölkələrdə deputatlar bir partiyadan digərinə transfer olurlar. Bu çox normal bir haldır. Və mən Mehman Hüseynovu fəal bir gənc olaraq da dəvət edib, mənim namizədliyimin müdafiə eləməsini, mənim vəkilim olmasını təklif eləmişəm. Bu otaqda o görüş keçir. Bir 45 dəqiqəli bir görüşümüz olubdur. Təbii indi bura gəldə mən biz qonaqlarınızı bir anaxtarmıq ki, telefon var yoxsa yox, amma hər halda mən 40 ilin bir siyasətçisən başa düşürəm ki, orada bir yazı falan da ola bilər, normal bir məsələlərdir. Amma hər halda bizim tövrümüz deyil, bizdə səs yazıq. Amma çox təəssüf ki, o 45 dəqiqənin içərisindən də siz jurnalist bilirsiniz, bir 6 dəqiqəlik istənilən formada material yaratmaq mümkündür və istənilən cürdə təqdim etmək mümkündür. Amma məsələn, mərzinə mən toxunmuşam mətbuatda və ona görə toxunmadım ki, əslində bir cavab olsun, nə bilim, biraz onun üzərinə gedilsin. Son, çünki bir ayda 4 belə hadisə yaşatdı Mehman cəmiyyətə. Yanlış elədiyinin yəqin ki, özü də fərqindədir. Əvvəl bizim rayonda, bizim görüşdən sonra bir neçə nəfərin səsin montaj elədi, çəkişin montaj elədi, sonra həmin xanım müsahibə verdi, yayılıbdır, bilmirəm xəbərdarsız yoxsa yox. Bir neçə nəfəri hazırladı və o hazırlanan adamlar tutuldular. Bu da Binəqədi dairəsində baş verdi, çəkiliş olmuşdu. Bir jurnalist özünü maşın altına atmağa çalışdı və onu zərərsizləşdirə bildilər. Sonra da mənim o söhbətimizlə bağlı olaraq səs yazısında, hətta nə qədər montaj eləsə belə, orada məsələləri tamamən sıradan çıxara bilməyibdi. Mən nəyə xüsusilə qeyd edeyim? Mən Mehman bəyə, mənim vəkilim ol, təklif elədim və bundan sonraki dönəmdə sənin gəzlər təşkilatımda çalışmanı, yaxud müstəqil QHD yaradarsansa orada çalışmanı dəstəkləyərəm, əməkdaşlıq eləyərək bildirdim və bu gün də bu təkliflərim qüvvəsindədir. Əgər indiki halda seçki qanunvericiliyi imkan verirsə ki, namizəd öz namizədini geri götürsün və bizim də vəkil vermək imkanımız varsa, Mehman bəy yenə də oradan geri çəkilib vəkilim kimi çalışmaq istəyərim. Çünki ən azından bir rəqib sıradan çıxır və mən də güclənirəm, qüvvətlənirəm. Bu çox normal bir texnologiyadır. Amma təəssüflər olsun ki, Mehman bəy mənə cavabı o dönəmdə belə oldu ki, bu 17-dən əvvəl oldu. Yəni təbliğat kampaniyasından əvvəl oldu bu söhbətimiz bizim. Mənə bildirdi ki, mən xəstəyəm, ağır xəstəyəm, şiş xəstəliyi var məndə və mən biopsiya verilib, yəni toxumalardan nümunələr götürülüb, laboratoriya verilibdir. Əgər nəticələr pis olarsa, yəni Allah şəfasını versin, Allah eləməmiş güya ki, bədxəstəli bir şiş olarsa, mən ümumiyyətlə seçkidən çəkiləcəm. Ona görə bir həftədən sonra mən cavab verirəm. Açıqı mən təbii ki, pis oldum, cavab olanda və dərhal reaksiya verdim ki, İnşallah hər şey yaxşı olur. Konsentrasiyanı pozma və nəticələrdən asılı olmayaraq, həm seçilin nəticələrdən asılı olmayaraq, həm laboratoriya nəticələrdən asılı olmayaraq, bu xəstəliyi mən ixtisas həkiməm. 15 minlik bir civarında maliyyə aparan bir şeydir. Mən də dostlarım da dəstək verərik və müalicə alarsam, bunun seçilmiş bir adiyyatı yoxdur. Hətta orada bir zarafat işlədim ki, bunu rüşvət kimi qəbul eləmə və bir misal çəkdim ki, bizim bir alimə də bu cür dəstəyimiz oldu. Mən məcburam artıq TV-də bunu deyim. Yəni, İslamda adam elədiyini deməsi, sağ əl verdiyini sorular bilməməlidir deyiblər. Belə bir təcrübə vardı, sən də sıxıntı keçirmə. Mehman bəy burada yox demədi, oldu mən düşünərəm və qısa zamandan sonra cavab verirəm dedi və çox təəssüflər olsun ki, mən bir bu söhbətimizdən sonra düzdür, montajda o hiss olunur, məsələn, nə qədər çıxarsa da artıq bunun bu dəstək vermənin xəstə ilə bağlı olduğu cümlədən çıxarıla bilmir. Biraz şum salınır falan ki, biraz bəlkə öf bastır olsun, mümkün olmur. Hətta başqa bir şey olsa da burada bir şey yoxdur, yəni normal bir yanaşmalardır. Amma
Amma birinə bir əl uzadanda, yardım əl uzadanda onun bu cür artıq seçki kampaniyasında istifadə olunması da bizə biraz millət olaraqdan, ölkə olaraqdan, şərq fəlsəfəsi uyğun olaraqdan yaraşmayan bir şeydir. Mən çox təəssüf elədim və bəlkə indi Mehman bəy ola bilər xəstəliyin nəticəsindən ya düşdüyü vəziyyətdən bu cür davranıqda hesab edirəm ki, islah olunan inşallah. Mən onun müalicəsi üçün də sağlam bir siyasi xətti üçün də məsləhətlərimi verdim. Elə onun təqdim elədiyi 45 dəqiqədən 5 dəqiqədə çıxarışda da başım, mən ona deyirəm ki, o formada əməkdaşlıq edə bilər ki, sən xeyli dərəcədə düzəlməlisən, formaya düşməlisən, ona mən misallar çəkdim. Ağa da qara deyirsən, qarıya da qara deyirsən, belə olmaz. Yenə deyirəm, mən hesab edirəm ki, belə davranışlar davam eləməməlidir, mən təəssüfümü bildirirəm. Amma Mehman da bizim övladımızdır, Allah şəfasını versin, bütün təşviklərim yenə qüvvəsində qalır. Əgər vəkil olacaqsa, yenə mən ona dediyim dəstəkləri verə bilərəm. Əgər müalicəsində yenə kimsə ona sahib çıxmazsa, yenə sahib çıxar. Azərbaycan köynəyində ən azından bir insanımızdır və hər birimiz bir-birimizə sahib çıxmalı. Erməni bura küllatında baxmaq, jurnalistə dəyəcəkdir, milli diçərçiyə dəyəcəkdir, yapa dəyəcəkdir, xalq cəbhəsinə dəyəcəkdir. Bu Azərbaycan küllatı. Kimə dəyər dəyər? Ya bir oyuncaq düzəldib, bomba oyuncaq çay atanda bilmir, kimin övladı götürəcəkdir. Mehman xəstə övladımızdır, Allah kömək olsun. Seçkilərdə də uğurlar arzulayıram, amma normal şəkildə bir mübarizə aparmaq lazımdır. Ən azından bu dərsdən bir balaca bu hadisələrdən də dərs götürməlidir inşallah. Siz qeyd etdiniz, görüş 17 yanvardan öncə olubdur. Bəli, bəli. Yəni seçki kampaniyası başlamaq, təşviqatdan əvvəl olur. Sizin görüşə gələn seçicilərdən də, yəni insanlardan da sizi tanımayanlar var idi. Baxın, belə bir şey mümkün deyil. Bax, əvvəl orada zalda oturdu adamlar. Mənim orada böyük bir plakatım asılıdır. 5-5 ölçüdə. Adım da yazılır, heç məni tanımaz. Adam bir onu görürdü orada. Və məlum oldu ki, ora gətirib bu sualı verən adamlar gətirilmiş adam idi. Onu da qəbul edib ki, gətirilmiş adam deyil. Mənim üçün daha çox məni tanımayan, mənim işlərimi görməyən, məni tanımaq istəyən adamdan ora gəlməsi çox maraqlıdır. Və yaxud da ifadə işlərində. Bura müəllimlər gəlmişdi. Qardaş, ora müəllim də gələcək, finansist də gələcək, həkim də gələcək. Bu seçici də kim onu uyğun olub, ora gəlməsin. Və yaxud da, İndi Mehman da götürüb küçələrdə bir çəkib deyib uşaqlar, adamdan çəkib deyib, biri deyir, mən televizorda görmüşəm, bir deyir, mən bunu görməmişəm. Bizim ərazidə, mən seçildiyim ərazidə 80 mindən çox adam yaşayır, sakin yaşayır, 40 min seçici var. Mən bir artist deyiləm falan, mən hər gün gedib orada görsənə bilmərəm ki, mən deyirəm ki, hər həftə məhəllə görüşü olubdur. 96 görüşü öz təşəbbüsümlə olub, ikisi fərqli, çağırıblar. O 96 məhəlləyə mən gedəndə adamlar məndən görüşmürlərsə, bu mənim qəbahətim deyil. Əgər o insanlar desələr ki, deyilə biz onu görmədik deputatı. Əgər onlar desələr ki, biz deputatı 3 nəfər məhəllədə yığıldıq, çağırdıq, o da gəlmədi, biz görmədik, bu deputatın günahıdır. Yox, əgər onu dəvət eləmirdilərsə, deputatın işi məhəllələri gəzməkdə ibarət deyil ki. Və yaxud da deyilər ki, bizim falan işimiz qalıb, müraciət etdim mi? Ola bilməz. Bizə elə bir müraciət olmuyor ki, biz ona reaksiya verməyək. Ola bilər, bəzi müraciətlər həll edə bilmirik, imkanımız daxilində deyil. Amma hər bir müraciət mən şəxsən oxuyuram. Ona görə o deyim ki, deputat hamı tanıdı, tanımadı. Əgər mən ən azından televiziyada 4 ildə 191 çıxış eləmişəm. Əgər bir adam məni doğrudan tanımırsa, o deməli ictimai siyasi proseslərdən maraqlanmır. Saytlarda mənim 6500-dən çox yazım münasibətim gedib. Deməli, o mətbuatla maraqlanmır. Mən 96 məhəllədə olmuşam. Əgər adamlar məhəllənin prosesləri, problemləri müzakirəsində düşüb işlək eləmişsə, məhəlliyə bir gəlmədi. Bu deputatın günahı deyil və başqa deputatlara toxunmadan demək istəyirəm ki, ikinci bir deputat tapa bilməsiniz ki, mən sizə təqdim edəcəm. Hesabatdan çıxarsın. Mən bu seçkidə vədlən çıxış eləmədim. Yalnız hesabatımı vermişəm və heç bir deputat da 96 məhəllə görüşü keçirməyib, 115 iclasda da 177 təklifdən çıxış eləmir. Bizim fəaliyyətimiz çox normal olubdur və tək-tək adamların 87 min adamın içərisindən 3-5 nəfəri tapıb mən filankəsi tanımıram dedizdirmək də çox çətin məsələdir.